علي فصاحة علي بلاغة علي كرامة مولا. Namazı batıl eden şeyler. 12 şey namazı batıl edir ve onlara mubtilat deyilir. 1. Namaz esnasında onun şartlarından her hansı birinin pozulması. Mesela namaz kılan namaz esnasında yerin gəsbi olduğunu başa düşse. 2. Namaz esnasında gəsdən, səhvən yaxud çarəsizlikdən dəst namazı quslu batil edən şeylərin baş verməsi. Məsələn, insandan böyül xaric olsa. Əgər bir kəs ixtiyarsız olaraq yuxlasa, amma namaz esnasında yaxud ondan sonra yuxladığını bilməsə, namazı yenidən qılmalıdır. Amma namazın tamam olmasını bilsə, amma namaz esnasında yaxud namazdan sonra yuxladığında şəkk etsə, namazı səhihdir. Əgər öz ixtiyarı ilə yatdığını bilsə, amma namazdan sonra və ya namaz esnasında namaz qılmasını unudaraq yatdığını bilməsə, namazı səhih deyil. Əgər səcdə halında yuxudan ayılıb namazın axırıncı səcdəsi və ya şükür səcdəsində olmasında şəkk etsə, namazı yenidən qılsın. 3. Əlləri bir-birinin üstünə qoymaq. Əgər namaz qılan şəxs ədəb üçün əlləri bir-birinin üstünə qoysa, hətta onlar kimi də olmasa, ehtiyat vacibə görə namazı yenidən qılmalıdır. Amma əgər unutqanlıq yaxud naçarlıq üzündən, yaxud da başqa işlər, əli qaşımaq və s. üçün əlləri bir-birinin üstünə qoysa, eybi yoxdur. 4. Həmdə oxuyandan sonra amin demək. Amma əgər səhvən və ya təqiyyə üzündən desən, namazı batil olmaz. 5. Qəsdən və ya unudaraq qiblədən arxaya, sağa yaxud sola dönmək. Əgər qəsdən yaxud səhvən başını bir qədər döndərsə, belə ki, öz arxasını görə bilsə, namazı batildir. Amma əgər başını azacıq döndərsə, istər qəsdən, istərsə də səhvən, namazı batil deyil. 6. Qəsdən mənası olan bir kəlmə demək. İstər bu kəlmə bir hərfli, istərsə də çox hərfli olsun, mənasını qəsd etsə namazı batildir. Amma səhvən desə namazı batil deyil. Əgər bir hərfli mənası olan kəlmə desə, məsələn, ərəb dilində qi, iki səsli bir hərfli kəlməsi saxlan mənasındadır. Bu halda əgər onun mənasını bilib və qəsd etsə, namazı batildir. Hətta əgər onun mənasını bilib qəsd etməsə də, ehtiyat vacib budur ki, namazı yenidən qılsın. Namazda öskürmək, ah çəkmək və qəyirməyin eybi yoxdur. Amma ah, ah kimi iki hərfli kəlmələri qəsdən desə, batildir. Əgər müəyyən bir kəlməni zikir qəsdi ilə desə, məsələn, zikir qəsdi ilə Allahu Əkbər desə, amma onu deyən vaxt səsini ucaldaraq başqasına bir şey anlatmaq istəsə, eybi yoxdur. Amma müəyyən bir şeyi bir kəsə başa salmaq üçün onu desə, hətta zikir qəsdi ilə deyilsə də, namazı batildir. Namazda vacibi səcdəsi olan və hükümləri cənabət bölməsində deyilən 4 surədən başqa Qur'an oxumaq, həmçinin dua etməyin eybi yoxdur. Ehtiyat vacib budur ki, bunlar ərəbcə olsun. Məsələ 1158. Əgər Həmd surəsinin bəzi hissələrini, namazın sair vacib zikirlərini qəsdən, yaxud ehtiyatən bir neçə dəfə təkrar etsə, eybi yoxdur. Amma əgər vəsvaslıq üzündən bir neçə dəfə desə, namazı batildir. İnsan namaz halında gərək başqasına salam verməsin. Amma başqası ona salam versə, gərək elə cavab versin ki, salam kəlməsi əvvəldə olsun. Məsələn, Əssalamu aleykum və ya salamun aleykum. Amma aleykum əssalam deməməlidir. Salam kəlməsini axıra salmamalıdır. İnsan salamın cavabını istər namaz halında olsun, istərsə də başqa vaxtlarda dərhal deməlidir. Əgər qəsdən yaxud unudaraq salamın cavabını gec versə, belə ki artıq cavab hesab olunmasa, bu halda namaz halındadırsa, daha cavab verməməlidir. Yox, əgər namaz üstə olmasa, cavabını vermək vacib deyil. Salamın cavabı elə verilməlidir ki, salam verən eşitsin.
Əgər salam verən kar olsa, səsi ucaltmaqla, yaxud işarə ilə cavabı elə verilməlidir ki, eşitsin, yaxud salamın cavabı olduğunu anlasın. Namaz qılan şəxs salamın cavabını dua qəsdi ilə deyil, cavab qəsdi ilə verməlidir. Əgər qadın və ya naməhrəm kişi, yaxud müməyyiz, yəni yaxşını pisi seçə bilən uşaq namaz qılan şəxsə salam versə, salamı ala bilər. Daha yaxşı olar ki, dua qəsdi ilə cavab versin. Əgər namaz qılan şəxs salamın cavabını verməsə, günah etmişdir. Amma namazı səhihdir. Əgər bir kəs namaz qılana səhv salam versə, belə ki, salam hesab olunmasa, onun cavabı vacib deyil. Amma salam hesab olunsa, onun cavabı vacibdir. Daha yaxşı olar ki, dua qəsdi ilə cavab versin. Məsələ 1166. Zarafat və məsxərəbazlıq üzündən salam verən bir kəsin salamını almaq vacib deyil. Ehtiyat vacib budur ki, qeyri-müsəlman kişi və ya qadının salamının cavabında əleykə deyilsin. Əgər bir kəs bir yerdə olan bir neçə nəfərə salam versə, onun salamının cavabı hamısına vacibdir. Amma əgər biri cavab verərsə, kifayətdir. Əgər bir kəs bir neçə nəfərə salam versə və salam verənin qəsd etmədiyi bir nəfər cavabını versə, o salamın cavabı yenə də oradakıların hamısına vacibdir. Salam vermək müstəhəbdir. Bu barədə imamlarımız əleyhissalamlar çoxlu tövsiyələr etmişlər ki, süvari, piyadaya, ayaq üstə olan oturana və kiçiklər böyüklərə salam versinlər. Əgər iki nəfər eyni zamanda bir-birinə salam versə, hər birinə vacibdir ki, o digərinin cavabını qaytarsın. Namazdan başqa hallarda müstəhəbdir ki, salamın cavabı verildiyindən daha yaxşı verilsin. Məsələn, əgər bir kəs salamun əleykum deyə salam versə, cavabında salamun əleykum və rəhmətullah deyilsin. 7. Namazı səsli və tərci gülüşlə qılmaq. Ehtiyat vacibə görə səsli gülüş tərci ilə olmasa da qəsdən olsa batildir. Səhvən də ucadan gülsə və namazın surəti pozulsa, namaz batildir. Amma gülümsəmək, təbəssüm namazı batil etmir. Əgər gülüş səsinin qarşısını almaq istədikdə halı dəyişsə, məsələn, rəngi qızarsa və bu qızartı namazın surətini poza biləcək həddə olsa, namaz batildir. 8. Dünya işləri üçün ucadan ağlamaq. Ehtiyat vacib budur ki, namaz qılan dünya işləri üçün astadan da ağlamasın. Amma əgər Allah xofundan yaxud qiyaməti yada salıb ağlasa, istər alçaq səslə olsun, istərsə də uca səslə, eybi yoxdur. Üstəlik, bu daha yaxşı əməllərdən hesab olunur. 9. Namazın surətini pozan işlərdən görmək. Məsələn, əl çalmaq, rəqs etmək, havaya tullanmaq və s. Bu işlər istər az olsun, istərsə də çox, istər qəsdən, istərsə də unutqanlıq üzündən olsun, heç bir fərqi yoxdur. Amma namazın surətini pozmayan işlərin, məsələn, əllə bir şeyə işarə etmək kimi eybi yoxdur. Əgər namaz əsnasında namaz qılmaq halından xaric olana qədər sakit qalsa, namaz batildir. Əgər namaz əsnasında müəyyən bir iş görsə, yaxud müəyyən qədər sakit qalıb, sonra namazın pozulub-pozulmamasında şəkk etsə, namazı səhihdir. 10. Yemək və içmək. Əgər namaz üstündə namazın surətini poza biləcək qədər bir şey yesə və ya içsə, hətta namazın surəti pozulmasa da ehtiyat vacibə görə namaz batildir. Ehtiyat vacib budur ki, namazın surəti aradan getməsə də, onun adi, ürfi müvalatını pozan yeyib içməkdən pərhiz edilsin. Əgər namaz əsnasında ağızda yaxud dişlərin dibində qalan yemək qırıqlarını utsa, namaz batil olmaz. Amma qənd, şirini və s. kimi şeyləri ağzında saxlasa və məqsədi də namaz halında onu yavaş-yavaş həll edib udmaq olsa, namazı işqallıdır. 11. İki rəkətli və üç rəkətli namazlarda, həmçinin dörd rəkətli namazların
ilk iki rekatinde şek etmek. 12. Namazın rüknünü qəsdən və ya səhvən azaldıb çoxaltmaq, yaxud rükn olmayan şeyləri qəsdən artırıb azaltmaq. Əgər bir kəs namazdan sonra, namaz əsnasında onu batil edən işlərdən görüb-görməməsi barədə şək etsə, namazı səhihdir.